Bugün 82 yaşında dünyasını dəyişən Qaya Vokal Qrupunun solisti, xalq artisti Rauf Babayev 2-ci Fəxri Xiyabanda torpağa tapşırılıb. Koronavirus təhlükəsi səbəbindən dəfin mərasimi mərhumun ailə üzvlərinin iştirakı ilə keçirilib. Qeyd edək ki, Rauf Babayev 1937-ci ildə Ermənistanın Gümrü şəhərində anadan olub. 1956-cı ildə Bakı Musiqi Texnikumunu, 1962-ci ildə Azərbaycan Dövlət Konservatoriyasını bitirib. 1961-ci ildən Qaya Vokal İnstrumental Qrupunun üzvü olub. 1995-2001-ci illərdə Bəribax Vokal Qrupunun, 2001-ci ildən Qaya Dövlət Ansamblının bədii rəhbəri işləyib. Rauf Babayevə 1978-ci ildə Azərbaycan SSR əməkdar artisti, 2006-cı ildə Azərbaycan Respublikasının xalq artisti fəxri adı verilib. 2017-ci ildə Şöhrət ordeni ilə təltif olunub. Allah rəhmət eləsin.